Çirkab sularında rəngli H5N1 virusu, yəni quş qripinin hissəcikləri tapılıb. Texasda aparılan monitorinqdən öncə inək fermalarından alınan südün tərkibində də quş qripi aşkarlanıb. Bundan sonra ərazidə keçirilən bir sıra monitorinq tədbirləri zamanı istifadə edilmiş suların tərkibində də bu virusa rast gəlinib. Əgər olsa adlı layihə çərçivəsində Texas Universitetinin professoru Blake Hansen və onun araşdırma qrupu ərazidə müxtəlif növ su hövzələrinin tədqiqatını aparıb. Quş qripi dünyada milyonlarla heyvanın və çox sayda insan həyatına son verib. Virusoloqlar daim bu infeksiyanın növbəti pandemiyasının təşvişi içərisində olub. UT Health Houston İnfeksiyon Xəstəlikləri Araşdırma Mərkəzinin tədqiqatı nəticəsində Amerikanın Kənd Təsərrüfat Nazirliyi malqara südündə quş qripi aşkarlandığını da bəyan edib. Qurumun molekulyar virusoloqu Anthony Maresso tədqiqatları sadəcə bilinən infeksiyaların deyil, həm də yeni nəsil avadanlıqlar sayəsində mənşəyi naməlum olanların da kompleksli şəkildə araşdırmasını aparmağa imkan verdiyini bildirib.